Elza xanım, Bəli. bilirsiniz, baş nazirin çıxışında da var ki, son illərin ən böyük qiymət artımını yaşayırıq. Siz necə qiymət artımını hiss edirsinizmi? İnanırsınız ki, qiymət artımları, yəni ki, artır ha, bu qazda, bu suda, bu qidada, bu məhsulda heç birindən nə xəbərdaram, nə mənə təsir etmir, nə halı deyiləm. Bu daha çox maraqlıdır, nəyə görə? Ona görə yox ki, mən varlıyam. Ona görə ki, mən zəhmətkeşəm. Biz dövlətimizin qanunlarına, hər birinə böyük-böyük hörmətlə yanaşmalıyıq. Və əgər mən Elza Seyidcahan və Elza Seyidcahan kimilər zəhmət çəkirlər, əziyyət çəkirlər, özlərindən başqa bir 10-20-30 nəfəri qayğısına qalırlarsa, onu paylaşırıqsa, demək ki, bir insan özünü dolandıra bilər. Hər bir insan, bir nəfər insan öz ailəsini dolandıra bilər, zəhmət çəksə, əziyyət çəksə. Siz bazara getmirsinizmi? Ya da kimisə bazar yollamırsınız mı? Bazar mənim evimə gəlir. Allah bazar evinizə gəlsin. Hiss eləmirsinizmi ki, ətə, çörəyə, yağa verdiyiniz pul dəfələrlə artıb? Mən elə bilin ki, bir qarışqayam da qazanıram, qazanıram. Evə gəlirəm, qızıma deyirəm, al bu qazın işığın, yəni balalarıma, anama, anam məsələn evindən işıq dairəsindən telefonuma çək gəlir, işığa bu qədər var. Anama deyirəm ki, mama, sən işığa indi 30 manat keçirdin. Belə, ay Allah, niyə o qədər verdim? İş valla mən işığı yandırmıram, anam deyir. Deyirəm, mama, niyə elə deyirsən? Bə, inciyərəm səninlə. İşığı elə yandırırsan ki, bolu-boluna, qazı bolu-boluna işlət. Sən niyədən narahat olursan ki? Pulu bəs Allah bizə verir, bizə xərcləmək üçün. Yəni ailələr var ki, evlərinə girirsən, gözlərin kör olur. İşığı elə verirlər ki, lampıçkanı bu deyir, işıq az yatsın. İnsan həyatda bir dəfə yaşayır. İşığı bol-bol işlər, qazı bol-bol işlər. Allah onun ruzusunu verəcək. Sən əziyyət çəkəcəksən, Allah sənə ruzu verəcək. İnsan özündən ummalıdır. Özündə görməlidir bəzi çatışmamazlıqları. Qazdır, işıqdır, sudur, ətdir, toyuqdur, bahalandısın da. Kim, bu vaxta qədər acından ölən eşitmişsiniz ki, bir nəfər acından ölür? Qarnı heç kəs görmür. Biz yeməyə yeri ki, acından ölməyək. Amma biz insanlara ruhi qıda verməliyik. Bugünkü gündə mən insanlara musiqilərimlə ruhi qıdalar verirəm. Allah məni acından öldürər. Yox.